ənənəmizə sadiq qalıb bir mədəni süjet, mədəniyyət hadisəsi ilə bağlı süjet verməliyik. Verilişin sonunda biz hər zaman bunu edirik. Maraqlı bir sərgi keçirdik deyə. Art Tower Gallery İncəsənət Mərkəzində. Burada Azərbaycanda müxtəlif dövrlərdə işləmiş səfirlərin əl işləri nümayiş etdirilir. Sərginin adı belədir, Şəhər Həyatı Bakı Əcnəbi Diplomatların Gözü ilə. Yəni, bu sərgidə elə işlər nümayiş etdirilir ki, bu diplomatik korpusun, belə deyək, Azərbaycanda çalışan əcnəbi diplomatların çəkdiyi şəkillərdir və iyulun 20-sinə qədər sərgi davam edəcək, daha ətraflı süjetdə. Şəhər həyatı, Bakı əcnəbi diplomatların gözü ilə. Art Tower Gallery-də təşkil olunan fotosərgi məhz belə adlanır. Sərgiyə bu adın seçilməsi də təsadüfi deyil. Çünki müəlliflər, peşəkar rəssamlar yox, diplomatik korpus və nümayəndəliklərin təmsilçiləridir. Amma aralarında uzun müddətdir bu işlə məşğul olanlar da var. Art Council təşkilatı olaraq biz hər il bütün belə deyək, əməkdaşlığımızı bütün səfirliklərlə edirik və bəzi səfirliklər daha fəaldır, bəziləri isə biraz pasivdir. Lakin bu layihənin üstünlüyü ondan ibarət idi ki, biz bir neçə səfirliyi bir araya gətirərək birgə bir layihə həyata keçirdik. Bəziləri artıq dəfələrlə sərgilər təşkil edir. Məsəl üçün, Niderland səfiri artıq bir neçə dəfə sərgi edib, hətta Bakıda. Biri müxtəlif yerlərdə sərgi olur, yəni biri bu yaxınlarda oldu. Müasir İncisənin müzeyində təşkil olmuşdu. Onun Lənkəran talıcı zonasına etdiyi səyahət zamanı çəkdiyi fotolardan ibarət bir yeni qrup sərgisiydi. Orada bir neçə Azərbaycanlı fotoqraf vardı yeni. Meksika, Latviya, Kuba, Belçika, Kolumbiya, Niderland səfirlərinin çəkdiyi fotolar ziyarətçilər tərəfindən maraqla qarşılanıb. Şəkillər paytaxtın müxtəlif yerlərində çəkilib. Məscidin qarşısında ibadət edən Azərbaycan xanımı Azərbaycan toyundan, fotosesiyadan bir görüntü və Azərbaycanlı bəy. Sərginin deyərdim ki, ən maraqlı şəkilləri ağ-qara fonda çəkilsə də bu şəkillərdir. Bu fotoların hər üçü Niderlandın Azərbaycandakı səfiri onunla Kervirsin əl işləridir. Mərkəzin direktoru deyir ki, ziyarətçilərin əksəriyyəti xarici vətəndaşlar olur. Çünki onlara da Bakı həyatını məhz bir əcnəbinin gözü ilə seyr etmək daha cəlb edicidir. 8 diplomatın iştirakı oldu və həmin diplomatlar 5-i səfir idi, 3-ü isə digər vəzifələrdə çalışan diplomatlar idi. Bu layihədə 25 foto nümayiş olunub. Bakının həyatı, yəni gündəlik yaşayışı burada nümayiş olunub. Hər bir səfir siyasətlə məşğul olmağına baxmayaraq, hər biri incəsənətlə də məşğul olur və Azərbaycanda olan bu həyat tərzini əks etdirmək üçün maraq göstəriblər, bu sərgiyə qatılıblar. İyulun 20-sinədək davam edəcək fotosərgi hər gün səhər saat 11-dən axşam 5-ə qədər açıq olur. Giriş isə sərbəstdir. Yaxşı olar ki, bax, bu şəkillərdən ibarət bir, nə bilim, bukletmi, kitabmı, nə isə buraxılsın Sait. Və qalsın. Çünki məncə yaxşı satılar. Yox, Həmid, yəni çap versiyada. Yəni, bu yaxşı da satılar, çünki bunu həm əcnəbilər alacaq da, həm də yerli insanlarımız, bilirsən də, Həmid, bizim xalqımız kənardan necə görünməyinin çox belə qayğısına qalandı. Başqaları nə deyər, qonşularımız nə deyər? Bax, bu düşüncədə, bu təfəkkürdə olan insanlar da əksəriyyəti. Ona görə də çox maraqlıdır ki, əcnəbi bizi necə görür? Biz özümüz bir cür görürük, amma onlar tamam başqa raxustan baxırlar, baxış bucağı fərqlidir. Divarın da qulağı var, məsələn, divarlardan da hərdən bizimkilər çəkinərlər. Ancaq gördüyümüz kimi divarların təkcə qulağı yox, gözü də ola bilərmiş. Özü diplomatların gözü, indi sən təsəvvür elə, onlar bizim həyatı necə görür? Məncə yaxşı görürlər. Onlar hər halda o divarları, sədləri aşıb artıq Azərbaycanda diplomatik fəaliyyətlə məşğul olan, yaşayan insanlardır. Onlar içərdən baxırlar. Məsələn, məhz onların baxışı çox doğrudan da çox maraqlı. Bir var turist gəlir, turist kimi baxır. Bir var yerli insanlar çəkir. Onda mütləq, onda biz necəyiksə, ola bilər ki, mən gedib o sərgiyə baxacağım. Çünki Amerika və yaxud Niderland diplomatlarının bizə necə baxdıqları mənim özümə də çox maraqlı göründü.